Salam əleyküm. Aleykümselam. Bayağı bizim evden bura zəng vurublar, təcili yardım çağırmağa. Deyiblər ki, nə olub? Evdəkilər deyib ki, bəs pişikdən qorxub da qaynanam. Onlar da qayıdıb ki, bəs pişikdən qorxub, pismilla qoy başına yatsın. O kim deyib? Hansı operator deyib onu? Necə bilmirəm? Neçə də operator var orada? Bir daha o necə mən öyrənə bilərəm hansı operator deyib. Deyib ki, bəs ürəyi tutub. Deyib, pişikdən qorxub, ürəyi tutub da. Nə qədər, pişikdən qorxub, ürəyi tutanda beyin vızıq verirlər. Ürəyi tutub da bu adamın, indi hər nədən qorxub, nə bilim. O gün deyil, ya deyil, ürəyi tutub, pişikdən qorxub, ürəyi tutub, həkim gəlib ona neyini yəsirdi ki? Əşi, ürəyi tutub da, ürəyi tutub. Başa düşürsən, ürəyi tutub. Sən anovun ürəyi tutub. Yıxılıb. Abala pişikdən qorxub, canavardan qorxub, axır ürəyi tutub da bu adamı. Mən demirəm ki, dombala qaşır, salto vurur. Deyirəm ürəyi tutub da. Qorxub ürəyi tutub. Belə şey olur. Başa düşmə, necə olur bəs? Pişikdən qorxanda ürəyi tutub. Bəs hara tutur? Omba tutur. Harası tutur? Pişikdən qorxanda ürəyi tutanda skoru gəlmir ona. Ürəyi tutanda skoru gəlmir. Bəs kim gəlir? Fövqəladə Hallar Naziri gəlir. Ürəyi tutub, axır gəlir skoru neyə gətirdi ki ona? Abala ürəyi tutub, ürəyi tutub, halı pisdir, bilinmir, paraliz vırıb, infak vırıb, skori, pacarını çağırır mən. Sən ki, məntiqlə verin. Abala, mən məntiq dərsi keçməmişəm də 8-i qutarmışam. 2. Başa düşdün, sən məntiqlə heç olmaz başa düşkürən ki, bu qorxub ürəyi tutub da, indi qorxub ürəyi tutub, qorxubu qoyaq bir qıraq, bu adamın deyirik ki, ürəyi tutub. Sən hələ... Sən verin, elə verin, ürəyi tutub.